İqtisadiyyatda yaranmış vəziyyətin əsas səbəblərindən biri də iqtisadi reformaların və yeni bazar münasibətləri yaradılmasının baş qapısı olan özəlləşdirmə prosesinin prezidentin dəfələrlə verdiyi ciddi tapşırıqlara baxmayaraq lazım olan sürətlə getməməsidir. Hökumətin iqtisadi siyasətinin əsaslarına dair qəbul etdiyi proqramla 95-ci ilin sonuna 8 min kiçik müəssisənin özəlləşdirilməsi nəzərdə tutulsa da, təəssüf ki, bu sahədəki nəticələr ürək açan deyil. Bugün cəmisi 200-ə qədər ticarət, ictimai yaşa, xidmət müəssisəsi və yanacaq doldurma məntəqəsi özəlləşdirilib. Və burada Özəlləşmə Komitəsinin sədri, baş naziri müavini Tofiq Əzizov çıxış edərkən bu özəlləşmə proseslərindən, yəni 200 müəssisənin özəlləşməsindən 18 milyard manata qədər vəsaitin daxil olması barədə məlumat verdi. Bank demək, üzləşməsi nəticəsində biz rəsmi möhtərəm prezident məlumat verirəm, bugünə 3 milyard 42 milyon manat vəsait daxil olubdur həmin obyektlərin demək satışından. Qalanlar vardı mı? Onlar hesablanmış vəsaitlərdə o satılan obyektlər üzrə. Sadəcə olaraq bank hesabına demək, Əmlak Komitəsinin beynəlxalq bankda açdığı hesaba 200 müəssisədən daxil olan vəsait budur. Bəs qalanlar harada? Qalanları yəqin ki, o satılan obyektlər tərəfindən tədricən ödəniləcəkdir. Nə oldu? Tədricən ödəniləcəkdir yəqin, ancaq mən araşdıra bilməmişim. Bu faktı Tofiq Əzizovun çıxışından sonra tənəffüsdə mən dəqiqləşdirdim. Onu araşdırmaq lazımdır. Bəs belə də şey olar. Bu burada bəyan edir ki, 18 milyard manat satılmaktan 4 milyon dolar hesabıyla sen de dersen ki banka cəmisi 3 milyard manat gəlibdir. Bu ne məsələdir? $42 milyon. Niye böyle gec gelir bəs? Bunun 30%'i, indi 30%'ını ver. Bu 30%'ını kazanları müddetinde gelir çapıda Diyor. Müdürə prezident. Milli Bank, Maliyyə Naziri və Əmlak Komitəsi bu işləri bir də dəqiqləşdirməlidir və məlumat verməlidir. Möhtərəm prezident, fürsətdən istifadə edib burada Tofiq Əzizov cənabları tərəfindən qaldırılan bir məsələyə münasibətini bildirmək istəyirəm. Əmlak Komitəsinin yerlərdə orqanlarının açılması, ümumiyyətlə onun təşkilatı məsələlərinin həlli ilə əlaqədar bu özəlləşmədən daxil olan vəsaitin 1%-nin komitənin sərəncamında qalmasını təklif etdi Tofiq Əzizov. Mən hesab edirəm ki, bu düzgün deyil, çünki komitə dövlət komitəsidir, dövlət büdcəsindən maliyyələşməlidir və açığını deyim ki, bu komitənin yerli orqanlarının formalaşması zamanı, onların avadanlıqla, mebellə təsisatı zamanı təqdim olunan hesablar bir neçə dəfələrlə qaytarılıbdır, o alış qiymətləri bir neçə də yüksək olduğuna görə bu mütləq nəzarətdə olmalıdır. Bu büdcədən maliyyələşir və 6 ay ərzində 1 milyard 50 milyon komitənin saxlanması, onun yerli orqanlarının açılması ilə əlaqədar olaraq xərclər edilib büdcədən.